Cəlilabadda son bir ayda 10 nəfər qızılca virusuna yoluxub. Rayon Mərkəzi Xəstəxanasından verilən məlumata görə xəstəliyə yoluxanlar arasında ölüm faktı qeydə alınmayıb. Xəstələrin üçü Azərbaycan Pedagoji Universitetinin Cəlilabad filialının tələbələridir. Məlumata görə tələbələrdən ikisinin müalicəsi bitib və onlar artıq dərslərini davam etdirirlər. Digər bir nəfərin müalicəsi isə paytaxtdakı xəstəxanalardan birində davam etdirilir. Maska. İzliyle, içtimai de.